Kitabxanalar ümumi təhsilin bir hissəsidir. Yəni o biri o birini zərur edir. Əgər təhsil müəssisələri, tədris hələ ki qadağan olunubsa, kitabxanaların da açılmasına, yəni ki bu elə bir zərurət qalmır. Ona görə də çox böyük ehtimalla təhsil prosesi başlandıqda kitabxanaların açılması da elə onunla paralel olaraq yəni ki aktuallaşacaq. İdman zallarına gəldikdə isə mən qeyd etdim ki, yəni ki bu məsələ müzakirə olunur. Bunun müxtəlif aspektləri götür-qoy edilir ki, burada yoluxma aspektləri nə qədərdir? Yəni ki soyunub geyinmə otağında və yaxud başqa bu mərhələlərdə idman zallarının. Ona görə də bu məsələlərdə hələ ki fikir birliyi tam deyil deyə ortaq bir məxrəc olmadığına görə bu məsələ hələ ki müzakirə mövzusundadır və ola bilər ki növbəti mərhələdə bu da aktuallaşsın, bununla da bağlı bir qərar olsun.